tamaşaçılarımız Ənənə Boğçası efirdədir. Ənənə Boğçası bu dəfə sizi Qaxdan salamlayır. Qaxın Çidürlü kəndində. Bugün oğlan toyudur. Qax cəmaatı bizi çağırıb ki, bu toyu çəkək. Burada qəşəng adət ənənələr olacaq. Deməli, oğlan qaxlıdır, qız şəkilidir. 50. Anı düzdür. Sən olmaz. Birdən verdi 5-10 manat. Nağara? Açmırıq. Görüşəndə harada görüşürüz? Görüşəndə fermada görüşürüz. Nə ferması idi? İnək ferması. İnək fermasında. Neynidir ki orada? Süt sağırdır. Allah. Xeyirli olsun. Çək nə idi? Mağaz aparam bunu. Bu bizim idi. Bizimdir. Necəsiz? Xoş günümüzə gələk. Oğlan evi yaman tələsir. Qara gözlük, qara gözlük. Salam əleykum. Necəsiz? Sağ olun, çox sağ olun. Necəsiz? Sağ olun. Həmişə toylarda. Sağ olun, çox sağ olun. Necəsiz? Nə var, nə yox? Sağ olun, yaxşı olun. Sağ olun, çox sağ olun. Tələsirsən? Qız gətirsin. Qız ardın gətirsin. Baş köynükdür, qayısqıdan. Biz indi buradan baş köynükə gedəcək. Qız şəkilidir. Sağ olun, çox sağ olun. Bəy hanı? O ikisi bəydir. Sağ olun, çox sağ olun. Necəsiz? Həmişə xeyir işlərə gələk bu ev. Hansıdır bəy, sən? Mən elə bilim ki, bizim toydur. Necəsən, qızım? Sağ olun, Allah aşkına. Hoş gəlmişsiniz. Azərbaycan gözəl diyarına. Bəli, adı nədir? Sadiq. Sadiq. Neçə yaşın var Sadiq? 22. 22. Bəs bu qax hara, şəki hara? Harada görüşdünüz qızla? Köynün məsafəyə baxmır ki. Bildim, toyda gördünüz. Qomdur, nədir, kimdir bu qız? Asıl ürəkdir, nə fərq var ki? Bildik də, bizə də denən, biz də bilək də bu qızı harada gördün, necə ürəyin, qəlbin onu sevdi, nətər oldu, danış görək. Əlbəttə ki, toyda görürsən, bayramda görürsən. Qom deyil ki? Hə? Yox. Deməli, qızı sən getmişdin Şəkiyə, Laiski kəndinə. Getdin toyda. Kimin toyda ora getmişdin? Qardaşımın. Qardaşın toyu. Qardaşın toyu orada keçir. Şəkillə onda bağlantınız var da sizin. Həm də şəkil. Gəlin bura. Siz nəyə olursunuz bəyimizin? Bəyim. Hə. Bacısı. Qardaşı. Qardaşı. Sizin toyunuza Şəkiyə gələndə qızı gördüm. Bəli. Qız qohumdur sizə? Yox, yox. Bəs nə vaxt olub bu hadisə? Əslində 4 il bundan qabaq. Yəni 4 il bundan qabaq qızı görmüşsən, indi evlənirsən. Hə, şinin vaxtı var da. Necə görüşürdünüz? Görüşmüsünüz? Davrasıydı. Lər heç işte deyib, gəlin bacım. Harada görüşürdünüz? Hərdə. Şəkidə. Şəkiyə gedirdi buradan sonra. Nəm parkda. Şəkinin parkında. Hə, Qaxın parkında. Qız Şəkidən Qaxın parkına gəlirdi. Gətirirdi də. Hə, onda bəzi nişan nə vaxt olur? Nişan apreldə. Bu ilin aprelində. Aprelə qədər görüşməmişsiniz, hə? Məktublaşmışsınız, zənginləş. Yəni, sadəcə işimlə əlaqədən gedə bilməmişəm. İşləyirsən? Harada işləyirsən? Bakıda. Bakıda. Hə, nə işləyirsən? Dövlət işində. Bak, yaxşı, buradan öz iş yoldaşlarına salamlar. Gələcəklər Bakıdan toyu var. Gəlib elə, buradadırlar. Mən sizi çox tutmayayım, hamı bu saat ayaq üstə həyəcandan gedirik qızı gətirməyə. Artıq axşam tərəfidir, gecikməyə gedirik qızı gətirək, gəlib burada söhbətimizi davam etdirərik. Yaxşı? Qara gözlüm mənim, gülər üzlüm mənim, yar qara gözlüm mənim, heyranam sənə, qara gözlərinə. Gəldik, çatdıq qız evinə, Laiski kəndinə. Evin xanımları hamısı buradadır. Necəsiz? Xoş gəlmisiniz. Siz desən, gəlinimizin anasısınız. Bəli. Necəsiz? Sağ olun, yaxşı. Adınız nədir? Sağ olun, çox sağ olun. Siz necəsiniz? Sən yaxşı. Gəlin sizə öpüm. Yaxşı. Nə qəşəng sırğalarınız var sizin? Həqiqi. Kim verir onu sizə? Onu o vaxt nişanda qoyduqlar. Qaynana verir? Bəli. Qəşəng. Daşı nədir onun elə? Nə bilim, qızıldandır da o vaxtın. Şıntıqlara taxasəmişəm. Bu da nəvələrdir, hə? Hə, bunlar. Hə, Allah saxlasın. Hə, ayana, qızım bugün köçür. Allah bir dənə qızınızdır elə? İki dənə qızım var. İkisini vermişsiniz, hə? Yox, yox, birini vermişik. Bu Laiski kəndində? Bu böyük qızımdır elə. Bu böyük qızımdır. Hə, birinci. Balacası neçə yaşı var? Balacağında 17 yaşı var. Hə, inşallah onu da verəsiniz. Allah. Bu Şəkinin bəzi kəndlərində adət var ki, mebeldə hətta oğlan alır. Ev qırqızıldan əlavə. Laiski kəndini ona əlavə eləmək olar?
Layısqı kəndində elədir ki, nə bilim, meybəli qız evi alır bizdə. Sizdə elə qız evi alır. Nə vermişsiniz qızacıyız? Nə bilim, hər şeydən, Allah verənlə. Köçürüm, aparıblar. Hə, seyizlər aparıb, aparıblar. Bakıda. Bakıdadır, qız evi, qızı Bakıda yaşayacaq. Hə. Bakıda oturacaqlar. Yaxşı günün olsun. Hamınızı salamlayıram. Həmişə bu evə xeyir işlərə gələk. Haradadır gəlinimiz? Gəlinimiz evdə. İçəridədir, keçəkdə nə? Oğlan evi imkan vermir. Deməli, məni də içəri buraxmadılar. Dedilər ki, bəs qapını basmışıq. Bəy gələndə 50 manat verməsə qapını açmayacaq. Bu qız dedi. Açar. Verin, mən gizlədim. Deyim, bilmir yardadır. Verin, açar verin. Ə, sən nə tər adamsan, Miraçan? Qız getdi. Sən nə olursan qızı? Daim qızı, bibin qızıdır mən. Bibin qızı. Bəli. Bibin qızının bacısı, qardaşı yoxdur, sən açarı götürmüş. Yox, qardaşı yoxdur. Elə bir ki. Bir bacıdırlar, hə, laf yaxşı. Sən bacısısan. Xalası qızı. Xalası qızı. Nə qədər pul istəyir? 50. Ana düzdür. Sən olmaz. Nədən verdi 5-10 manat, nə qədər? Açmırıq. Şirinlik onda. 50 manatı bölüşəcəksiniz də. Hə, laf yaxşı. Tamaşaçılarımız, Şəkin Layısqı kəndində belə bir adət var ki, şərbətlər hazırlanır, gələn qonaqlara, oğlan tərəfə verilir ki, bu şərbətdən içsinlər, həm də şirinlik qoysunlar. Gülab dözdən. Keçə içəri. Tamam, sağ olun. Sağ olun, çox sağ olun. Necəsiz? Necəsən, qızam? Yaxşıyam. Güzgü tutan sənsən? Bəli. Güzgün kimə verəcəksən? Oğlan evə. Necəsən? Adın nədir? Çınarı. Çınarı, neçə yaşın var? 19. 19 yaşın var. Oxuyursan? Hı. İşləyirsən? Hı. Ev xanımı olacaqsan, inşallah. Bu Sadiqi harada gördün? Toyda. Sadiq bir qaxa toya gəlmişdi, orada görüşdü. Hə, toyda. Sən qaxa gəlmişdi. Bəs deyir mənə ki, Şəkiyə getmişdi, Şəkiyə. Zəhvla burdan. Qardaşına qonşumuzdan qız aldı. Sənin sevgi etrafı necə elədi? Birinci sözü necə oldu sənə? Gələk biz. Parkda oldu. Nə dedi sənə? Yəni, Gülünlə evlənmə təsdiq elədi. Evlənmək? Yox, evlənmə təsdiq elədi. Evlənmək təsdiq elədi. 4 ildə amma belə görüşürsüz də. Yaxşı, tutmayayım, oğlan evi özün dağıdır, qapısındır. Gəlin, gəlin, gəlin. Mən əksər bölgələrdə olduğu kimi, burada da belə bir adət var ki, gəlinin əli dəsmalla bağlanır. Pul qoydun içinə? Qoyuluqdur bəli. Sən qoydun içinə? Nə də qoydun? 1 manat 50 qəpik. Bu nədir? Qəsdən cəmaatın başını anladı. Yox. Səni. Şirinlikdir də, o qəsd olmalı. Şirinlik. Bağla. Allah balanı xoşbaxt eləsin. Hər ikisini. Bu yaşa çıxartsın xeyri. Uzun ömürlü olsun, can sağlığı olsun. Amin, amin. Nə deyim, xoşbaxtlıq arzu edirəm.
Allah hər ikisini xoşbəxt eləsin, uzunlu ömürlü olsun, ağ günlü olsunlar. Ürəyimiz istəyən kürəkənimiz olsun, oğlumuz yoxdur, o bizə oğul əvəzi olsun. Hər iki tərəfə sayası düşsün, gözləri aydın olsun, qohumlarımızın da, bizim də, zəhmət çəkənləri də Allah canlarını sağ eləsin. Allah sizə də qismət eləsin, əvlə xeyir iş. Çox sağ olun, gələn ayaqlarınız var olsun, sizin də zəhmətinizi Allah itirməsin. Həmişə yaxşı işlərdə olun. Allah xoşbəxt eləsin. Allah hər iki tərəfə sayası düşsün. Oğullu uşaqlı olsunlar. Allah sizin də ömrünüz uzun olsun. Həmişə belə xeyri verilişlər çəkməyə qismət olsun. Verilişlərə də həmişə baxırıq televizorda da. Aynə, bir gün də siz gəlirsiniz deyib sevindiğimizdən heç bəlkə də çox sözlər deyə bilmirik. Yaxşı işlər olsun, xoşbəxt ol. Bu dəfə maşın qabanı kəsmirəm. Bu dəfə maşın arxasında bu yazı mənim diqqətimi cəlb elədi. Qızım, bir dən keç. Yazılıb ki, mələyimi aldım, cənnətə gedirəm. Təkə onların bütün ömrü, bax, cənnətdəki kimi keçsin. İnşallah, xoşbəxt olsunlar. Suyu nə inirsiniz? Hə, onda gedək də biz, hə? Suyu tökəsiniz. Siz çıxandan sonra mən suyu yadırsınız. Hə, yaxşı, yaxşı. Sizə də qismət olsun. Necəsiz, bəyin nəyə olursunuz siz? Mən xudumdur, Leyladadır, səni də görmək istəyirdim, yaxşı ki gördüm. Sağ olun, Allah mələyəm. Sağ olun. Sizə də qismət olsun. Səhərlər bağımda gül açır kəmən Gözəlsən sevgilim güldən kikəydən Dərdimi özündən başqa kimlər Gəlinlə bəy Bakıda yaşayacaqlar və gəlin cehizləri birbaş Bakıya gedəcək və bütün bunları nəzərə alaraq biz anandan örgəndik ki, sənə cehiz olaraq mikser verib maman dedi ki, yox, hələ verməmişəm İnşallah Bakı evlərinə köçəndə ondan sonra planlaşdırırdım ki, verim və bizim verilişimizin sponsoru King Elektrikli Ev Alətləri markasıdır King Elektrikli Ev Alətləri markası bizim gəlinimizə elə gəlinin olmayan o cehizi olaraq King Elektrikli Ev Alətləri markası gəlinimizə bax belə bir mikser hədiyə edib ki, gəlinimiz bu mikserin vasitəsilə gözəl dadlı şirniyyatlar bişirib, sadiqin qabağına qoysun, yesinlər, nuşucan eləsinlər. Sağ olun, çox sağ olun, minnətdarım. Gəlinlə bəyi yola saldıq, əsas toyun əsas məqamına gəlib çatırıq, ən maraqlı yerinə yeməklər. Kim deyir ki, mən toya yeməyə getmirəm, bu yalan bir fikirdir, hamı toya gedir yemək yeməyə və oynamağa. Görə bu qax toylarında yeməklər, hansı yeməklər bişirilir? Salam eləyikim. Baş aşbaz deyəsən sizsiz papağınızdan. Mənim. Necəsiz? Çox sağ ol, siz necəsiz? Qaxlısınız? Hə, qaxlıyım. Nə bişirmisiniz? Aş bişirmişəm, qavlama, soyutma, toyuq, dolma.